Salam aleyküm dəyərli dostlar. Bu gün sizlərə bir ətir haqqında məlumat verəcəm. Ətirdə əsas hiss olunan not haqqında Qurani-Kərimdə ayə var. O arıların qarınlarından tərkibində insanlar üçün şəfa olan müxtəlif rəngli bal çıxır. Ətir 2014-cü ildə işıq üzü görüb. Ətirin müəllifləri Alberto Morillas və Pierre Negrindir. Ətir şərq və gül qrupuna aiddir. Payız fəslində istifadə üçün uyğundur. Ətirdə əsas hiss olunan notlar bal, osmantus, ərik, mimoza, tütün, zəfəran və s. Ətir lüks, oriental, biraz ədviyyatlı və isti effektli ətirləri sevənlər üçün uyğundur. Ətirin adı isə Journey Woman'dir, yəni səyyah qadın. Ətir Amouage brendinindir. Flakonu isə incə xətləri və qızılı detalları ilə ətirin prestijini vurğulayır.